Hə, uşaqlar, bu günlərin biz sizlə Səlcuq dövləti haqqında danışacağıq. Azərbaycan tarixindən Səlcuqların adı bizə tanışdır. Ümumiyyətcə deyirik ki, nə idi bu Səlcuqlar? Səlcuqlar adını elə Səlcuq bəyin adından götürmüşdü ki, bunlar da əsasən Oğuzların qınıq boyundan idilər. Səlcuq bəyin dediyi atası Tokaq bəy nə etmişdi? Oğuz dövlətində subaşı, yəni qoşun başçısı vəzifəsində çalışırdı. Ondan sonra da Səlcuq bəy onun fəaliyyətini davam elətdirir. Lakin deyirik Səlcuq bəyin dövründə nə oldu? Oğuz Yaqubusu ilə bunların münasibətləri pisləşir. Bu da öz tayfasını yığır başına 935-ci ildə İslam ölkəsinə gedir. Yəni Aral gölünə köç eləyir. Deyirik 962-ci ildə Cənd bölgəsində yerləşir. Cənd bölgəsində yerləşəndən sonra İslam dinini qəbul eləyir Səlcuq bəy. İslam dinini qəbul eləyəndən sonra, yəni bunlar müsəlman olandan sonra bu Oğuzlar nə adlandı? Türkmən adlanmağa başladı. Ümumiyyətcə İslam dininin qəbul edilməsi nəticəsində dedik ki, Səlcuq bəyin bölgədə nüfuzu artır və onlar Oğuz dövlətinə qarşı daha rahat mübarizə apara bilirlər. Bunun nəvələrindən danışaq. Toğrul və Çağrı bəy haqqında danışaq ki, deyirik bunların dövründə artıq nə oldu? Elə Səlcuq bəyin dövründə bunlar idarəçiliyə yiyələnmişlər. Qaraxanlı və Qəznəlilərə qarşı uğurlu mübarizələr aparırlar. Amma deyirik nə oldu? Yer azlığı, otlaq çatışmazlığı, siyasi təzyiqlər bunların qərbə doğru, yəni Anadoluya doğru köç etməsinə gətirib çıxartdı. Kimin adını eşidirik? Çağrı bəyin qərbə yürüşü, yəni kəşfiyyat yürüşü haqqında danışacağıq. Neçənci ildə olmuşdu? 1015 qeyd elədik. 1015-ci ildə deyir ki, Çağrı bəy qərbə, yəni Bizans ərazisinə yürüş eləyir. Kəşfiyyat yürüşüydü bu yürüş. Getdi Van gölü. Bax bu Van gölümüz budur, bu da bunun ətrafı. Yəni Van gölü ətrafını ələ keçirdi. Həmin vaxtı Bizansın himayə elədiyi tayfalar var idi. Onları məğlubiyyətə uğradır və nə edir? Orada artıq möhkəmlənmə iş aparandan sonra geriyə qayıdır ki, digər yurd saracağı yerləri tapsınlar. Dövlətin yaranması bəli, artıq deyirik ki, 1-ci Toğrulun adı ilə bağlıdır ki, 1038-ci ildə dövləti yaratdı. Nə oldu? İlk paytaxtı har olur oranın? Deyirik ki, Nişapur şəhəri oldu. İlk paytaxtı. Bəli. Sonra bizim məşhur burada var Dəndənəkan döyüşü 1040-cı ildə həmin vaxtı kimlə kimin arasında olmuşdu? Səlcuqlarla, daha doğrusu Səlcuq dövləti ilə Qəznənilər dövləti arasında baş vermişdi. Deyir ki, Dəndənəkan döyüşündə Sultan Məsud nə edir? Hindistana səfərə hazırlaşırdı. Onun 300 döyüş fili var idi. Eyni zamanda 50 min ordusu var idi. Həmin dövrün tarixçiləri deyir ki, hətta bütün Türkistan belə yığılsa bu ordunun qarşısında dura bilməz. Amma həmin Dəndənəkan döyüş deyir 3 gün davam elədi və Qəznəli Sultanı Məsud məğlubiyyətə uğradıldı 1-ci Toğrul tərəfindən. Ondan sonra nə baş verir bu Dəndənəkan döyüşündən sonra? Deyir ki, bütün Xorasan olur artıq Səlcuqların. Eyni zamanda Mərkəzi Asiyada bunların mövqeləri, möhkəmləri və digər ərazilərə yollar açılır. Məsələn, İrana, İraqa və Cənubi Qafqaza. Həmin vaxtı Mərv qurultayı çağırılır 1040-cı ildə və Dəndənəkan qələbəsindən sonra deyirik ki, 1-ci Toğrul özünü Sultan Toğrul elan edir və qərbə və şərqə doğru yeni yürüşlər haqqında da şey edirlər. Çünki deyirdilər ki, Qəznəli və Qaraxanlılarla toqquşmaqdansa dağınıq olan ərazilərə gedək. Məsələn, haraydı dağınıqlıq dövrü? Bizans ərazisində dağınıqlıq var idi. Eyni zamanda Cənubi Qafqaza görə nə qədər dövlət var idi? Rəvvadi, Şəddadi, Tibliz müsəlman əmirliyi, Şirvanşahlar dövləti və s. Yəni ona görə də bu ərazilərə hücum eləməyə daha özləri üçün rahat bildilər. Bax paytaxtlarda Nişapur şəhəri idi ki, Nişapurdan paytaxtı hara keçirdilər? Reyə. Bax bu istiqamətdə Reyə keçirdilər paytaxtı ki, daha yaxın ərazidən döyüşləri izləyə bilsinlər. Deyirik neçənci ildə? 1043-cü ildə paytaxtı Reyə köçürdü və 1054-cü ildə artıq Cənubi Qafqaza yürüş edir. Həmin vaxt hansı dövlətlər idi burada? Rəvvadilər, Şəddadilər və Tiflis müsəlman əmirliyi, eyni zamanda da Şirvanşahlar. Şirvanşahları qoyuruq kənara və bu 3 dənə dediyimiz Rəvvadi, Şəddadi, Tiflis müsəlman əmirliyini öz tərəfinə çəkib onların qüvvələrindən düşmənlərinə qarşı istifadə etmək istəyirdilər. Ona görə də 1054-cü ildə həmin bu 3 dənə dövləti özlərinə tabe etdilər. 1055-ci ildə Abbasiləri özünə tabe edirlər. Deyirik ki, hətta xəlifə nə edir? Xəlifə onun yəni hər tərəfinə bir qılınc taxır. Deyirsən şərqin və qərbin hökmdarısan. Bu da Səlcuq bəyin yuxusunu xatırladır bizə. Səlcuq bəy yuxusunda görürük, bir alovdan 2 qığılcım çıxır, biri şərqə, biri qərbə gedir. Yuxu yozanlardan soruşur. Deyirlər ki, bu sənin nəslindən gələcək bir insanlardır ki, yəni nəvənmi, nəticənmi, kimlərsə gələcək sənin nəslindən şərqin və qərbin hökmdarı olacaq. Çox güman ki, xəlifə həmin rəvayəti eşitdiyinə görə bunu şərqin və qərbin hökmdarı elan edir. Deyirik ki, artıq
bu 1055-ci ildə Abbasiləri tabe edəndən sonra xilafətin əlində yalnız dini hakimiyyət qalır. Yəni bütün ərazilər artıq buna tabe oldu. Bu ölür də Alparslan, daha doğrusu 1-ci Toğrul 1063-cü ildə ölür və bunun övladı olmadığına görə bunun qardaşının oğlu gəlir. Yəni Çağrı bəyin oğlu Alparslan gəlir. 1063-1072-ci illərdə hakimiyyət olur. Deyirik bunun ilk vəzifəsi nə idi? Yazmışıq vəzifəsi. Milli birliyi qorumaq istəyirdi. Bəs əsas məqsədi nə idi? Əsas məqsədi də Anadoluya yiyələnmək istəyirdi. Aydın oldu. Neynir? Gedir deyirik ki, ilk növbədə Bizansla əlaqə saxlayan, müttəfiq olan müəyyən şeylər var idi də. Xristian feodallar, tayfalar var idi. Gürcülər, Abxazlar, Ermənilər. Onları məğlubiyyətə uğratdı. Tbilisi, Anidi, Qarsdı. Bunları ələ keçirdi. Hətta 1065-ci ildə Rəvvadilər dövlətini daxili müstəqilliyinə son qoydu. Eyni zamanda 1066-cı ildə Şirvanşahlar dövlətini də özünə tabe elədi. Məşhur döyüşümüz var bizim. Malazgirt döyüşü var ki, bir tərəfdə Səlcuqlardır, bir tərəfdə də Bizansdır. Bəli, deyirik, həmin bu Malazgirt döyüşündə Turan taktikasından istifadə olundu. 4-cü Roman Diogen əsir alınır, quraqları deşirilir, ora həlqələr salınır və bunların arasında müqavilə bağlandı. Nə idi müqavilənin şərtləri? Heç nə. Şərqi Anadolunu verdilər artıq türklərə. Dedilər ki, nədir? Türk torpağı kimi qəbul etdik bunu. Eyni zamanda hər il sizə vergilər ödəyəcəyik və müharibə zamanı lazım olarsa hərbi dəstələrlə sizi təmin edəcəyik. Bu Alparslan da bir dənə də məsələ var ki, Alparslanı xəlifə nə adlandırmışdı Malazgirt qələbəsindən sonra? Müsəlmanların xilaskarı, İslamın nuru adlandırmışdı. Deyirik ki, Qaraxanlı dövlətinə hücum edən zaman bir qalabəyi tərəfindən sui-qəsd nəticəsində 1072-ci ildə Alparslan öldürüldü. Ondan sonra Alparslanın oğlu 1-ci Məlikşah gəlir ki, biz Məlikşahın dövrünü çiçəklənmə dövrü adlandırırıq. Eyni zamanda Nizami Mülk var idi ki, deyirdik o Alparslanın olmuşdu vəziri, 1-ci Məlikşahın da yaxın köməkçisi olmuşdu. Nə iş gördü? 1088-ci ildə Şəddadilər dövlətinin daxili müstəqilliyinə son qoydu. Yəni süquta uğratdı. Eyni zamanda deyirik ki, Anadoluda Konyadır, Ankaradır, bu əraziləri ələ keçirdi. Eyni zamanda Araq dənizi sahillərində olan Suriyanı, Fələstini ələ keçirdi və bu da paytaxtı köçürür. Hara köçürdü paytaxtı? İsfahana. Bax bura. Elə üçbucağa oxşuyur. Nişapur, Rey, İsfahan. Bax bu formada işarə elədik. Nişapur, Rey, İsfahan bunların paytaxtları olmuşdu. Paytaxtı köçürdü. Eyni zamanda Qaraxanlıları nədir? Asılı vəziyyətə saldı. Hərbi islahat keçirdi. Nə idi bunun hərbi islahatı? Deyir ki, tayfa prinsipinə əsaslanan qeyri-nizami ordu əvəzinə nə yaratdı? Nizami ordu yaratdı. Ticarət islahatı keçirdi. Vahid çəki, ölçü, pul sistemi tətbiq elədi. Eyni zamanda tacirləri bəzi rüsumlardan azad elədi. Karvan yollarında təhlükəsizliyi təmin etdi. Yaxşı, yaxşı. Burada nə var? Bəli, artıq deyirik ki, Məlikşah 1092-ci ildə vəfat edəndən sonra, hətta onu da yadımdan çıxmamış deyim ki, 1-ci Məlikşahı nə idi? Nizami Mülk öz əsərlərində Cahan hökmdarı adlandırırdı. Bəli, bu artıq öləndən sonra hakimiyyət uğrunda mübarizə başladı. Məlikşahın ölümündən sonra. Çünki tabi olan xalqlar üsyan qaldırdı. Eyni zamanda saray çəkişmələri baş verdi. Ara müharibələr dövləti zəiflətdi. Həmin vaxtı da nə idi artıq? Xaç yürüşləri başlayırdı ki, biz dedik ki, Suriyanı, Fələstini, Qüdsü işğal elədi həmin o səlibçilər yürüşü zamanı. 1096-1099-cu illərdə birinci səlib yürüşü var ki, o səlib yürüşü haqqında biz daha geniş danışacağıq. Ondan sonra Sultan Səncərdən danışırıq. Sonuncu hökmdarıdır. 1118-1157-ci illərdə olur hakimiyyətdə. Bəli, deyirik ki, Qaraxanlıları və Qəznəlilər üzərində uğur qazandı. Yəni onlarla müharibədə uğur qazanır, lakin Monqol əsilli Qarakitaylar var idi ki, Qarakitaylar bunu məğlubiyyətə uğradır. Eyni zamanda haranı ələ keçirdi? Mavərən nəhri ələ keçirdi. Mavərən nəhər də birlikdə haradır? Amudərya ilə Sırdərya arasında olan ərazi. Bax bu ərazini həmin o Qarakitaylar ələ keçirdi. Deyirik ki, bunun dövründə Sultan Səncər sonuncu hökmdarı idi. Sultan Səncərin dövründə artıq dövlət nə oldu? Parçalandı təbəəliklərə. Məsələn, İraq Səlcuq Sultanlığı, Suriya, Kirman, Xarəzmlər, eyni zamanda Azərbaycanda Eldənizlər dövləti, Anadolu Sultanlığı bu kimi dövlətlər yaranır və nəhayətində 1157-ci ildə həmin Səlcuq dövləti süquta uğradıldı.